Bugün ölkədə növbədən kənar parlament seçkiləri keçirilib. Biz də Muğan TV olaraq 51 saylı Şirvan seçki dairəsinin məntəqələrində olduq. Qeyd edək ki, 43 məntəqədə seçki prosesi aktiv şəkildə davam edib. Məntəqələrdə seçicilərin sərbəst şəkildə səs vermələri üçün bütün şərait yaradılıb. Bundan əlavə dairə üzrə bir çox məntəqələrdə müşahidə kameraları quraşdırılıb. Qeyd edək ki, Exitpolun nəticəsinə əsasən Heydər Əsədov 63,6% səs toplayıb.